yaxşı insanlar. Siz bir gün sizdə, bir gün bizdəsiniz. Biz isə artıq Şərqiyə xanımgilin məhəlləsindəyik. Gəlmişik onlara ki, görək Şərqiyə xanım hazırdır, yoxsa yox. Bugün onun həyəcanlanıb, həyəcanlanmamağını görən kimi biləcəm. Amma ilk olaraq onu demək istəyirəm ki, Şərqiyə xanım az danışır. Düşünür ki, işimi əlimin işi ilə göstərəcəm. Baxaq, görək, mən ona çox inanıram. Mən ondan əməlli başlı performans gözləyirəm. Görək, necə olacaq? Ah, Şərqiyə xanım. Xoş gəlmişsiniz. Bizi qapıda qarşılayırsınız. Xoş gəlmişsiniz. Nə səbəbə? Gəldiyinizi bildim, ona görə sizi qarşıladım. Nə gözəl, nə gözəl. Biz Şərqiyə xanımla bərabər giririk qol-qola, gedirik bazarlığa. Getdik. Həngəs oldu olur, çox fərqli qoyub. Ha. Bunun heç ehtiyacı yox, çünki süfrə özü güllü-güllü süfrədir. Qabının o şəkildə olmağı da rahatdır. Yəni, biraz ötüb pomidora. Biraz yağlı olur. Yaxşıdır, amma gərək birinci sulu yemək olsaydı. Sulu yemək çünki olanda soğana yemək olur. Ətin sanki soğanı azdır, ondan mən də razıyam. Quru kimi görsən, ey. Mərci sorbasında ət olur. Olur. Bunun yağı qurudur, biraz əti qurudur. Çimişdən döküb gətirədi, belə plov olmur, amma mən plov dirdim ki, indi aşk arası ilə ki, Azərbaycan aşırı. Tox bir dediyin kimi qurudur. Tox çox qurudur, həddindən artıq çox qurudur. Badımcan acıdır, yəni istəyən hətta götürüb dadına da baxa bilər. Şərqiyə xanımla bərabər rahat marketdir və Şərqiyə xanım indi rahat-rahat bazarlığını eləyəcək. Vaxt getdi. Buyurun. Bir 100 qram bu qozdan qoy, biraz tez elə 100 qram qoz qoy. Tamam eləyə bilərəm vaxtı. Cəmi 7 dəqiqə, 3 dəqiqə, stop. Şərqiyə xanımla bərabər mətbəxdəyik və artıq ona lazım olan ərzaqları da düzüb masanın üzərinə. Şərqiyə xanım, nə bişirəcəksiniz bugün qonaqlarınıza? Mən bugünləri qonaqlarımız üçün 3 bacı dolması bişirəcəm. Sonra pilov süzəcəm, toyuq qızardacaq. Toyuğu qızardacaqsınız, yəni pilov. Quru alınmaz ki, süzəcəm? Yox, onun yolunu mən bilirəm. Yol, üsulunu bilirsiniz. Üsulunu bilirəm. Aha, şirniyyatınız da olacaq? Şirniyyatımız da var, o da hazırlanacaq. Aha, asan bir şirniyyat yoxsa daha çətin? Yox, çətin eləyə bilməzdim, asan bir şirniyyat eləyəcəm. Asana qarşıqlısınız. Hə, çətin çatmasam da, tort pişirin, 2 saat vaxt lazımdır, bizdə də o yox. Yaxşı, deməli, sizin 1 saat 30 dəqiqə evdə varınız idi, marketdən də 3 dəqiqə vaxt əldə eləmişsiniz, belə qazanmışsınız. 1 saat 33 dəqiqə. Vaxt başlasın? Vaxt başladı. Deməli, Şərqiyə xanım, elə dediyiniz qədər varsınız, daha doğrusu demədiyiniz qədər varmışsınız. Yəni, susa-susa düz 6 dəqiqə vaxt artırdınız və mənə elə gəlir ki, yəni əl işinizi bayaq izləyirdim biraz, çox gözəl bir süfrə olacaq. 6 dəqiqəniz var, bu 6 dəqiqə ərzində həm bu süfrəni bəzəməli, ürəyiniz istəsə əlinizi dəyişə də bilər, səhər vaxtınız qalsa. Çatdırarsınız? Çatdıraram da. Onda buyurun. Masa düzənində çəngəlin, qaşığın, bıçağın hara düzüləcəyini Şərqiyə xanım bilmir. Bu şəkildə qonağın qarşısına çörək qabını qoymaq nə dərəcədə düzgündür deyə bilmərəm. Siz özünüz deyin. Bundan əlavə, stəkanlara yəqin ki, diqqət edirsiniz, uyğunsuzdur bir-birinə və düzülüşü də
yeri də səhvdir. Çəngəl bıçaq qaşığı dedim, yerləri səhvdir. Amma çəngəl bıçaq qaşığı düzəndə ilk əvvəl mən hiss edirdim ki, Şərqiyə xanım çalışır ki, düz qoysun. Hətta baxın, bir-iki yerdə bildiyimə görə düz qoyub, bıçağın ağzını belə çalışırdı boş qaba tərəf qoysun. Sonra nə oldu, yadından mı çıxdı, bilmirəm nədir. Bax belə, mənim tapdıqlarım bu qədər, qoy qalanını da gəlsin, qonaqlar tapsın. Qonaqlarımız bizimlə bərabərdir. Mən hər birinizi salamlayıram, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Və sözü verirəm Eviyyəsinə, sizi salamlasın. Buyurun. Xoş gəlmişsiniz, çox şad oldum sizin evimizdə qonaq görməyimizə. Mənim sizə bir sualım var. Öz masası arxasında Şərqiyə xanım sizi bir daha salamladı. Amma bundan öncə yəqin ki, sizi qarşılayıb, qonaq eləyib, yəni qonaq kimi qarşılayıb. İstəyərdim sizi necə qarşılamağı haqqında, bir də onun masasının görünüşü haqqında danışasınız. Elə, belə deyək də, sırayla gedək. Birinci, Südabə xanım buyursun. Necə qarşıladı sizi? Çox gözəl, çox yaxşı. Sağ olsun, çox sağ olsun. Həmşə belə gözəl gündə görüşək. Necədir, süfrəsi necədir? Şükür, yaxşıdır, süper. Hədə çörək var, düz, buz var, şükür Allaha, hər şey əlhəmdülillə, yeri-yeri gidədir. Səlim, sən buyur. Hər şey yaxşıdır, sizi ilk öncə. Çox gözəl, çox sağ olsun, Allah canını sağlasın, bəli, bəli. Süfrə yaxşıdır, amma məncə də nəm vilka qaşığı çağın altında çafik qozalı qaşılardı. Normaldır məsələn. Yerləri düzdür, çəngər bıçaq qaşığı. Bəli, yerlər düzdür. Dəqi? Xeyr, yox. Düz deyil. Vilka məncə sağıb olmalı. Vilka? Vilka sağıb olmalı. Çəngər solda olur. Məndə düz axı yeri. Çəngər solda olur, bıçaq. Fərqli qoyub. Hə. Hər kəs də fərqli-fərqli qoyulub. Bıçaq, kəsər yeri, boş qaba tərəf, qaşıq da olur. Özü deyəsən, Şərqiyə xanım əli ilə yiyəcək, elə? Bəli, mən də onu fikir verəm ki, Şərqiyə xanım ümumiyyətlə bir qaf çay içmiş. Bu da qoyulmuşdur, amma kim götürdü bilmirəm. Burada var elə bir qoyulmuş. Aha, yaxınlardır. Mənə elə gəlir ki, bu süfrənin üstündən ümumiyyətlə bunlar qoyulmur. Süfrə varsa buna ehtiyac olmur. Bu, masada süfrə olmayanda bunlar qoyulur, hərəsinə bir dənə. Bunun heç ehtiyacı yox, çünki süfrə özü güllü-güllü süfrədir. Bunlara, bu artıq bir şeydir, sadəcə salfetka qoyulmalıydı. Bunlar da üstünə küsü kifayət edir. Başqa? Başqa da əziyyət çəkib. Burası da ağ rəngdə olsaydı daha gözəl, çünki burada rənglər o qədər qatışıb ki. Ümumiyyətlə, o çörək qabının o dəsmalı mənə narahat edir. Mən də narahat edir, çünki bu sarı lacivənd, bu qızılı rəngdə, cürbəcür rəngdə biraz gözü yorur gözümü. Belə zövq ala bilmirəm. Bir də məni duz qabının o şəkildə olmağı narahat edir. Bəli. Orada balaca bir qaşıq olsaydı, heç olmaz. Bəli. Bəlkə elə bilib ki, uyğun deyil, bəlkə uyğun deyil masaya. Bilirəm, uşağı deyil, müsaat yətisin, onu götürüb, onu qızı qoyulur. Yox, artıq masa necədirsə elə. Bilirəm, arzu. Bax belə, başqa sizin narahat edən iş nə yoxdur? Başqa heç bir şey, mənim evdəki kimi su rəkələri burada da var, yəni. Məndə də var evdə, burada da var. İlk yeməyiniz nədir? Üç bacı dolması. Üç bacı dolması. İkinci yemək nədir? Plov. Nə ilə də plov? Toyuqla plov. Başqa? Şiriniyyatınız da var. Şiriniyyatınız. Elə isə süfrə haqqında danışdıq, masa haqqında danışdıq və iradlarımızı, nöqsanlarımızı dedik. İndi ilk yeməyi gətirin, baxaq görək yemək necədir. Üç bacı dolması da var, dadını bilən məst olar. Üç bacı dolması da var, dadını bilən məst olar. Şərqiyə xanım üç bacı dolmasını gətirdi. Bu onun ilk yeməyidir. Belə deyək, salat filan bax bu şəkildədir. Amma yemək olaraq elə ana yeməkdən başlayır Şərqiyə xanım. Üç bacı dolmasının görünüşü necədir? Biraz ötüb pomidorlar, belə bil ki, dağılıb.
Biraz dekor da eləsəydi, yaxşı olardı. Səlim, necədir? Yeməyin görünüşü necədir? Görünüşü yaxşıdır. Biraz yağlı olur, deyəsən. Yox, belə... soğudur. Belə xörəklər də soğulur. Çox deyil, yağlar malı. Stolda da belə pomidor, mən məsəl üçün pomidorun içini yiyəndə üstünü yeməyi sevməndə belə. Qabığını? Zibil qabı, qabı yoxdur. Yəni, pomidorun qabığını tutaq ki, çıxartmaq istəyən adam üçün onu qoymağa yer yoxdur, yəni qab yoxdur. Sizə baxan, bəs sizə görə? Yaxşıdır, amma gərək birinci sulu yemək olsaydı. Sulu yemək çünki olanda sonra ana yemək olur. Onda indi Şərqiyə xanım seçib, ana yemək seçib də. Ya deyirsiniz ki, əvvəl gərək sulu yemək olar. Sizin mərci şorbanız kimi. Bu nədir? Dayan bir sözü o işinizdir, dolma neyinim. Sizin o ama gül kimi mərci şorbası idi, ətdi, qeşəng ama nə bilim, o qədər dedik. Sintez eləmişdiniz də? Elə yaxşı. Mərci şorbasında ət olur? Olur. Yaxşı ki, mən gəlib çatmamışam. Ət bulyonu ilə ola bilərdi yəni, ət bulyonu ilə, toyuq bulyonu ilə. Ümumiyyətlə, mən həyatı boyu ət bulyonu. Yox, bulyonu ilə, bulyon. Mərcini bişirirsən, sonra blenderdən keçirirsən, amma bulyonda bişirirsən supu. Orada toyuğun ətin tadı olur. Mərci çox çirklərindir, mən gördüyüm. Ağaca olur. Orada heç vaxt ət, bulyon falan heçin olmur, sadəcə ovudulmuş okay, onda, o da mərci olur. O da mənim sevdiyim damaqdanımdır. İmprovizi ola bilər. Sevdiyim damaqdanımdır. Amma baxaq görək bu üç bacının dadı necədir? Üç bacı dolmasının dadına baxdıq. Necədir? Kim başlamaq istəyir? Mən evə deyə bilmədim. Niyə? Tam gəldi mənə. Elə bildim, o çaya dökülmədim. Kəklik otu tamı verdi, sonra dedilər ki, ağrıyhan. Ama tüm iki ağrıyhandı. Yəni, bu da çox da ağrıyhanı. Dad verdi. Qeymə quru görünür. Səlim, sənə görə necədir? Sən də yeməmsən, öyrə baxmam. Belə görünüş cəhətindən normal idi, tam yaxşı deyil. Normal. Mən əslində dadına baxdım, mən kəkli otu dadına verdim. Sən də kəkli. Amma ki, dedilər ağrıyhan. Ağrıyhan. Mən sözün düzü ağrıyhanı çox yeməmişəm. Və bu... O, bənövşə rəngində olan reyhan var ya, bütün rəngi olan reyhan. Amma mən ondan qatıram. Amma ağı yox. Sürabə xanım, sizdə nə gəldi rəngi? Bunun yağı qurudur, biraz əti. Qurudur. Yağı azıdır. Şey, əti. Ət özü yağsız ətdir, yəni onu demək istəyirsiniz. Gərək buna elə bil ki, bazen quyruq vururlar belə yəni. Pis deyildi, yaxşı deyin. Amma heç kim yemədi. Məndə də, mən deyim də, mən özümə badımcanı götürdüm. Sizdə hamızda pomidordur, mən ne üçünsə badımcanı götürdüm özümə. Badımcanı da acısı, əslində mən gördüm ya Şərqiyə xanımın. Suxdum. Yox, duzduyanda mən siz gördüm onu, davamını görmədim. Duzladım, qaldı, nə qədər onu suyu çıxdım. Amma badımcan acıdır, yəni istəyən hətta götürüb dadına da baxa bilər. Badımcan acıdır. Badımcan acıdır və qiymət, mən bayaq sizə dedim ki, qiymət duzdu, duzdu hiss elədim qiyməni. Elə bil badımcanda acılığı, qiyməni də duzluluğu gəlib üst-üstə və... Duzludur. Mənim üçün qiymət duzludur. Sizi deyə bilmərəm, ola bilər ki, sizin üçün. Sizdə pomidordur deyə, ola bilər. Mən ümumiyyətlə tam gəldi, o yemək istəyirdi. Mən sevirəm, şübacı dolmasını çox sevirəm. Bu kəkli qotu tamı gəldi, vurdu məni. Daha önce yemək. Yoxsa yəkək yemək. Mən bilməm, niyə görürsün? Ət sadəcə, ətin dadını hiç eləmədim mən. Kəkli qotu dadı hiss etmədim, amma mənə duzlu gəldi qiymət. Bir də quru gəldi. İkinci yemək, plov, toyuqla. Keçək ikinci yeməyə. Deməli, artıq ikinci yemək masaya gəldi. Şərqiyə xanım plov dəmləyib, pişmişli plov və toyuq qızartması.
görünüşü haqqında nə deyə bilərsiniz? Səlim, necə görünür? Görünüşü yaxşıdır. Hətta qazmaq da düz bizə nə? Bak, belə gəlçək görsənir. İnşallah tadı da yaxşı olar. Prost soyulması da Vilka götürülür. Aha, sən çəngəli yoxdur. Mənim yoxdur, bunda xanımın yoxdur. Sizdə çəngəl yoxdur. Toyuq necə görünür? Belə bu. Dünən toyuğuna quru belə görünüşü quru kimi. Aha. Quru kimi görsənir. İndi baxarıq. Yəni belə deyək də, qovurma deyil, yağ soğanlı qovurma deyil. Sadə qızarılmış toyuqdur. Yəni toyuğun üstü üçün deyil, toyuq. Aşın üstü üçün deyil? Aşın üstü üçün deyil. Südabı xanım, sizə görə necə bəs? Aşın gördük. Sizdə də aş yedik də. Ləvəngili aş. Yəni? İndi öz işinizdə idi. Biz də bacarmışıq, o da bacarıb. Allah bərəkət versin aşı da bunu. İndi 14 yüzdür, indi gərək aşın yanında qara olsaydı. Da qara yoxdur, indi qızartmadı. Hə, qızartmadı. Deyirsiniz ki, plovun üstü üçün deyil bu toyuq, yəni çox qurudur. Bəli, dünənlərimdə mən hazırladığım toyuğa, xanım gilinə özlə demişdi, çox qurudur, bəs nə etsin toyuğumuz qurudur, yəni də söz gəldi, buna çıxdı. Mən bir şey deyim ki sizə, özdə, bax, plovun dekoru gözəl görünür də gözümə, amma o şüyüd sizdə elə bil artıq adət ənənəyə çevrildi. O şüyüdü, deyəsən, bir qab doğramısınız, hər şeyin üstündə dekor kimi ancaq, mənə xoş görünmür o şüyüd o şəkildə. Sizdə baxam, elə yaxşı görünür dekor olaraq. Valla, nə bilim, o aşın yanında, amma aşın öz misalan... Qarası. Qarası olsaydı, onlar elə bil bir həm yemək yasaq olunardı, həm də yaxşı görmüş olardı. İndi deyirsiniz, elə o, elə o, sənə deyim, elə də qızartan toyuqdur da. 2-3 dənə də şüvit də elə bil ki, nə bilim. Kişmişdən döküb gətirədi, belə plov olmur, amma mən plov deyirdim ki, indi aş qarası ilə ki, Azərbaycan aşı. Bu aranın aşıdır. Plov başqadır, toyuq başqadır. Toyuq başqadır. Belə plov da olmur da. Plov bəs nə iləsə yeməlisən, aş qarası ilə. Hada bu plovun yağı? Yəni, dördüncü sürfə bizdədir. Yəni, üç dənə sürfədə olmuşam. Yəni, hamınızın sürfəsində gördük. Məsələn, şorba bişirmişdin, dedim mərci şorbasıdır. Xanım bişirmişdi. Kartuşka yox idi. Yəni, özü sənin, deyir, özü öz nöqsanını, özü deyir onu. Sənin bişirmişdi, kartof çiğ idi. Nə bilim, baxdım ya. Səndə də bu tələ kişmiş, insanım gərək aşısıqa kişmiş. Kişmişi tavada qızartır, sən onun tavada olmaz. Kişmişi tökürlər kloka, qoyurlar aşın dəmində, o qəşən yağ da atırlar, damarı. Amma məsələn, arasına səpmək olardı kişmişi ki, elə düğünün içində özü dəm alsın. İçində mən elə eləm istəyirəm. Görsən, onunla da deyil ki, yəni o qabal elə edin, deyəsən, hədim üstündə qoyurlar, qalmaq. Hə, deyəsən, qalmaqal zanacaq. Yaxşısı budur, biz bu plovun quru toyuqla dadına baxaq. Deməli, məsələ belədir. Biz bu aşın və quru dediyimiz toyuğun dadına baxdıq. Səlim, necədir aş? Normal. Yəni, normal, yəni necə? Toyuq dediyin kimi qurudur. Toyuq çox qurudur, həddindən artıq çox qurudur. Bir tam yoxdur. Yəni, bu aşa uyğun deyil. Düyü bəs necədir? Düyü nəsə bir tam tutabilir. Sabit, normal. Yox, yox. Görünüşü normal. Görünüşündən danışmıq, hal-hazırda dadına baxdım. Elə dadını dedin. Dad da normaldır. Sən çox çətinliyi çəkir. Düyü. Düyü. Dəmə düşmür. Düyü diri qalın. Mən sadəcə bilmək istəyirəm ki, Səlim üçün normal nədir? Yad deyirsən ki, soğançalı olsaydı, ya quru olmasaydı, yaxşı olardı. Deyirsən, bu qurudur, amma normal. Ət qurudur. Aşın özü normal. Aşın da qurulmuqdur. Həm aş qurudur, həm də... Qurulam hal-hazırda. Yəni, suyla içmişəm ki, sarı kökü çoxdur, həm də dəmdə qam elə bil almayıb. Mən onu demək istəyirəm ki, bax bu söz, indi ola bilər oğlaqı ilaqdır, bəlkə bilmir ki, aş niyə görə belədir. Aş dəm almayıb, yəni dəmə düşməyib də, belə bir söz deyirlər, dəmə düşmək. Aş dəmə düşməyib. Yağı da yoxdur.
yağı da azdır, sarı kökü de çok. Ama ben kazmaqdan yedim. Kazmaq yağlıdır. Plov bitenden sonra tökmüşsünüz, yoksa evvelceden tökmüşsünüz? Yok, deme koyanda sarı kök azaltmıştım. Üstünü yağ eləmişdim. Dəmə qoyanda. Dəmə qoyanda. Yani, o yağ da dəm alana qədər hələ ki tam dəm almayıb da çöküb qazanın dibinə və düyülər qalıb yağsız. Yavan qalıb düyülər. Düz-düz də var. Quru qalıb. Sizin düyünü diri götürməyiniz qazanda qaynaya-qaynaya, yəni onu özəyi bişməmiş ola bilər götürmüsünüz. Özəyi deyirlər də. Özəyi bişməmiş götürməyiniz ona imkan verməyib dəm almağa. Mən belə düşünürəm sizə baxam. Yəqin elə olar. Buna da yani deyir ki, mən də aş dəmləməyi sevirəm. Mən yağı biraz dəmə zada düşəndən sonra biraz sonra üstünə gəzdirəm. Özü də mən o bu sarı kök yox, o yox, yazılır. Zəfəran. Zəfəran. Onu bir istəkanı dəmləyirəm, bir bu boyda çaşqada. Onu gəzdirəm üstünə, su tökürəm. Qaynamış su da beləcə. Yağ bu da dəmlənəndən sonra çəkir canına düyü. Çünki əvvəlcədən tökəndə düyü pişməmə ehtimalı da var. Yağ bişirmir onu. Dəmə gətirməyə qoymur. Dünən yox, sırağa gün Südabə xanımgil də aş yedik. Və onun da ləvəngisi haqqında dedi ki, sanki toyuq quru qalıb bu aşın yanına. Yəni ləvənginin də nəsə bir tamı vardı. Amma yenə də bundansa onu yeməli idi. Bəli, dəm almışdı. O daha mən yedim. Bu ürəyim bəli, oldu. Bəli. Bilmirəm nə yağdır. Yağlardan da çox yağ dadı da, yağ da yaxşı yağ olmayanda o da dad verir. Kərə yağı istifadə eləmişsiniz də bundan? İndi qazanın dibində nə bu qədər yağ var da? Amma eybi yoxdur da. Sonra düyünü, o qalan düyünü heyifdir də, nemətdir. O qalan düyünü təzədən dəmə qoyub, onu üzünə təzədən üzünə o yağı gəzdirmək olar. Bir istəkən su. Buna gərək su, bir istəkən heç olmasa. Getsin üstünə, yaxşı dəm götürsün. Düyü dönsün qarşıya. Yox, dönmür. Düyü yox. Yaxşı, aşın da dadına baxdıq. Şirniyyatınız var? Var. Dünən Səlimdə iki yeməkdən sonra şirniyyatda hamımız vav elədik ki, sən bunu necə bişirmişsən, ay Səlim? Bəlkə sizin də şirniyyatınız elə olacaq. Ümid eləyirəm, ümid eləyirəm. Gözləyək, keçək şirniyyat masasına. Bəli, şirniyyat masasındayıq. Şirniyyat masasında bu bizim şirniyyatımızdır. Ad nədir bunun, Şərqiyə xanım? Keks. Keks. Bəli, nəli keks? Qoz var üzərində, səhv eləmirsə. Qozlu keks deyə bilərik də. Yox. Qoz deyil o? Yox, qoz yoxdur bunun. Mən qoz görürüm. Nələndir? Yox. İçində nə var? Bir deyil də, bir deyil də. Heç nə yoxdur içində. Ay, Şərqiyə xanım. Üstündə. Bəs onu dedim də, üstündə qozdur. Üstündə qozdur, O qozdur, içində yoxdur. Yox, içində. İki amma deyəsəm, rəngi qarışdırmağa çalışmısınız? Biz tərəfdə biraz qarışan yerlər də var, o tərəfdə ağlı kakaoldu, Burada da var. Burada da var, ağlı kakao, Zebra deyirlər, nə deyirlər, elə... Ona bənzər. Ona bənzər bir keksdir. Yaxşı, masa necədir, keks necədir, görüntüsü? Bununla necədir? Mənim ürəyimi açmadı, normaldır belə. Amma ürəyimi açmadı da belə. Nəyə açmadı ürəyini? Belə hər əsə bir kürə rəngdədir, yəni qablar falan. Nədir bir kürə qablar, Yəni bu tamam fərqli bir rəngdir. Konfetlər, zadlar, hər gün bütün yeməklərdə də, bunlarda da qarışıqlıqdır yəni. Səlim, sənin necə? Məncə də ürək açısı bir şey yoxdur burada, yəni elə də dekor olaraq bir bəzək yoxdur. Köküsündəkinə belə də yəni durmuş, gözə görünür şey bir şey yoxdur. Sadə bir keksdir. Hə, sadə. Sadə bir keksdir, yəni özümüz üçün bişirdiyimiz evdə. Südabə xanım, siz necə görürsünüz? Masa, keks? Normaldır. Belə də görmüş, indi deyirlər dekor olsun. Kim dekor nə sevir, kim belə sadə sevir. Siz
Siz sevmirsiniz sizin karşınıza yemeklər gələndə böyle şey bəzəyli, nə olur, olur, Allah bərəkət versin. Gəlmiş, yeyək, içək, pulumuzu salaq gedək. Allah bəm, indi cavanlar bəzən bir-birindən bəst edir, dekor olsun. Heç Səlim gildə də dünən gətirdiyim masaya salam şirniyyatı dekoru yoxdur. Amma baxın, burada limon qoyub Şərqiyə xanım. Yanına da qəşəng çəngəllərini qoyub. Bax, bunu çox gözəl şəkildə qoyub əslində. Sonra bu qab çox gözəldir. Üçlü qabdır. Hə, qablarda olan qarışıqlığı mən də görürəm. Yəni, belə deyək də, fincan nəlbəki ilə tam başqa bir rəngdədir. Qablar isə tamam başqa qablardır. Bu qab da tam fərqli bir qabdır. Süfrədə yəni 1, 2, 3... Dört cür fərqli qab var, qab çeşidi var. Dadına baxaq, görür dadı necədir. Şirniyyatın dadına baxdıq, hətta Şərqiyə xanım özü hələ də baxmaqda davam edir. Görürəm ki, bəyəndiniz. Öz əlinizin, əməyinizin bəhrəsini bəyəndiniz. Bəs siz necə? Bəyəndinizmi? Luna, necədir? Adi keksdir bəyəndim. Adi keksdir? Hə. Orada nəsə karik növü var, məndə çıxmadı heç nə. Mən belə başa düşürəm ki, o siropdur nəsə. Şərbət kimi bir şey. Şərbət kimi. Şərbət kimi. Şirniyyatdır da. Aha. Dünən məsələn Səlimin şirniyyatını, piroqunu çox təriflədik. Doğrudan da tərifli piroquydu. Onun görüntüsü də maraqlıydı, deyim ki. Səlim, sən necə bəyəndin? Özü birinci dəfə bişirirdin, yəni çox gözəl idi. Necədir? Dadı necədir? Normal çəkisdir, amma məncə də mən hazırladım, amma bundan dadlı gəldi. Mən bunu heç yerə baxıb eləmirəm. Özümə necə gəldi o cürə, mən hansı internetə girəm, baxım, yox. Bax, sən internetlə pişirmişsin, o... Mən, belə. Siz də internetlə pişirməmişdiniz? Yox. Siz də məncə internetlə pişirmişdiniz? Nə olsa, hər şeyi də pişirə bilirəm. Onu pişirir, çoxdan elə onun piçirniyidir, şokolat idi, zənənətim idi elə. Amma Sütabə xanımın şirniyyatını biz heç birimiz yiyə bilmədik. Yox, da yemirsiniz. Biraz şərqli idi. Da yemirsiniz, da bunun şirniyyatı dadlıdır, pis deyil, yaxşıdır. Sütabə xanım. Ona baxalım, yaxşı. O da pis deyildi, o da yaxşı. Hər ağzın bir tanı var. Sənin salam... Ağzın tamı ayrıdır, mənimki ayrıdır. Mən özümə görə bişirmişdim. Dedim, sən biz bayan... qonağıydıq axı. Dedim, sən də bayanırsan, sən də bayanırsan. Mən neyin etsən ki? Amma burada qoz var üzərində. Bu, evdə özümüz üçün bişirdiyimiz, hazırladığımız sadə piroqlara oxşuyur, yəni kekslərə oxşuyur. Və üzərində də sirop da var, qoz da var. Görüntüsü o qədər də yəni, iştah açan olmasa da, sizə deyim ki, mən bəlkə sadə şirniyyatları, şirin çörəyə filan da bənziyir. Mən sadə şirniyyatları sevirəm. Çünki ağır olmurlar da. Bu mənim xoşuma gəldi. Diyetik. Hə, diyetik. Pis deyil, amma Səlim Mərcəndə deyir ki, mənim şirniyyatım sizin şirniyyatdan yaxşı idi. Siz nə düşünürsünüz o vaxtda? Kim dedi öz ailəninə turş deyər? Hər gün deməm ki, Səlim də deyir, mənim tortum tatlıdır. İndi Şərqiyə xanım deyil, heç kim. Mən deyirəm, mən deyirəm, siz qiymət verirəm, heç vaxtdır. Onu tək mən demirəm ki, mənə əlavə üç nəfər deyil. Üç nəfər deyil. Sıçmaq şərti ilə. İndi bu da tatlı şirniyyatdır. Tatlı şirniyyatdır? Tatlıdır. Mənim həqiqətən ən xoşum gələn... Tamı var, adam da sən özün də deyirsən. Ən sevdiyiniz budur. Özün də deyirsən. Dadlıdır, mən dadını bəyəndim. Yəni, mən mağazalarda olan şeyləri alıram. Özüm nəyə, nə istəsən. Aydın. Təşəkkür edirik, çox sağ olun. Əyləncəniz var? Var. Bax, şirin ağızlar. Nə olacaq əyləncəniz? Şirin. Keçək əyləncəyə. Siz bir gün sizdə, bir gün bizdəsiz. Biz isə Şərqiyə xanımgildə artıq əyləncə bölümündəyik. Və Şərqiyə xanımın əyləncəsi
öz yaradıcılığıdır, öz şiirleridir. Buyurun Şərqi xan. Dağlar mənə aç qolunu ürəkdən. Ruhlanıram indi arzu diləkdən. Yol qırağı açan güldən, çiçəkdən dəstə tutub görüşünə gəlirəm. İncimisən bəlkə məndən bilmirəm. Sinəm dolu, yurt yarası dinmirəm. Səndən ayrılandan qərbdən gülmürəm. Gül sinəli, gül üzünə gəlirəm. Al qoynuna, sıx sinənə balamam. Həsrətinlə gecə gündüz yanamam. Şərqiyəyəm, qəlbi küskün talanam. Dur qarşıla, gül üzümə gəlirəm. Dur qarşıla, gül üzümə gəlirəm. Bir də bir şiirim var ki, onu yolla. Mənim anam orada rayonda bastırılıb. Yeri behişt olsun. Hə, Allah cəm ölənlərimizə rəhmət eləsin. Elə bu şiiri də ora yazmışam anam üçün. Açılıb bağlanan yollar, yoldan təmizlənib kollar, üzə gülür uca dağlar, görüşünə gəlləm ana. Həsrətim qəlbimdə yanır, məni haldan hala salır, yurt dağılıb yeri qalır, görüşünə gəlləm ana. Yadımdadır cığır, dərə, düşdü elim pərəm pərə, çoxu yoxdur geri gələ, görüşünə gəlləm ana. Giləyim var qucaq-qucaq, millətin elindən qaçaq, gəlirəm dur qucaqlaşaq, görüşünə gəlləm. Görüşünə gəlləm ana. Yurtsuzluq sinə dağladı, 30 ildi yas saxladı. Şərqiyə hər gün ağladı. Yol açılıb, gəlləm ana. Və burdan da gedirik səs vermək. Masada uyumsuzluqlar çox idi. Hətta özüm belə təklif elədim ki, istəyirsiniz süfrə ilə bax bu balaca süfrələri qoymayaq. Amma aləm qarışdı bir-birinə və elə mənim Şərqiyə xanıma 3 gün ərzində dediyim söz təsdiqini tapdı. O bu düzəni bilir. Ona görə də masa düzəninə verəcəyim qiymət 2. Masanın quruluşundan danışaq. Masanın quruluşu normal idi, tam normal demək olmaz. Yəni, vilka bıçaq qoyulmuşdu, amma düzgün qoyulmamışdı. Alt hissəsində salfetka qoyulmalıdır, birbaşa masa üstünə qoyulmuşdu. Masaya verəcəyim qiymət. Masa rəngbərəngidir. Süfrəsi rəngli olmağına baxmayaraq, üstündə də sarı rəngli klonkalar qoyulmuşdu. O, ümumiyyətlə, o süfrənin üstündə qoyulmamalıydı. Çünki mənim evimdə onlar süfrə istəmişdi, amma süfrənin üstünə də süfrə qoymuşlar. Vilkaları, fikalar düzgün qoyulmamışdı, ləkəli idi hətta da. Masaya verəcəyim xal 3 xaldır. Masa pis deyildi, onun masasına verirəm, qeymət məndə masa qeyməti verirəm 3. Şərqi xanımın birinci yeməyi üç bacı dolması idi. Dolmanın görünüşü çox gözəl idi, amma dadı mənim ağız dadıma uyğun deyildi. Ona görə də birinci yeməyə verəcəyim qiymət. Birinci yemək üç bacı dolması oldu. Üç bacı dolması çox sulu idi. Həddindən artıq içində su var idi qabın. Yəni pomidorun suyu çıxmışdı, çox suyu çıxmışdı. Elə də bir dadı yox idi. Dolmaya verəcəyim qiymət 3. Birinci yemək əslində ya salat gəlməli idi, ya da sulu yemək gəlməli idi. Amma bizə dolma gəldi süfrəyə. Dolma da ümumiyyətlə gördüyünüz kimi yiyə bilmədim. Ona veriləcəyim xal. Birinci yemək 3 bacı olmayına görə elə bil ki, biraz artıq quru idi. Ona da görünüşü yaxşı idi, amma yağı elə bil ki, biraz az idi, ona da verirəm. Şərqi xanın ikinci yeməyi aşı idi, yanında da toyuq qızartması. Kişmişli aşın görünüşü gözəl idi, aş dəm almamışdı, toyuq quru idi. İkinci yeməyə verəcəyim qiymət 5. İkinci yemək isə aş, toyuq. Daha doğrusu aş gəlmişdi, dedilər qara kimi toyuğun özünü vermişdi, amma toyuq çox quru idi həddindən artıq.
nə soğancası var idi, nə bir şey, heç bir şey. Çünki dünənlərim də xanım demişdi ki, Səlim bizim evdə deyilmişdi ki, toyuq çox qurudu. O belə baxıram, bizim evdə onun, yəni quruluğun həddindən artıq burada çox quru idi bu toyuq. Aşama toyuğa verəcəm qiymət. Plov dəmlənməsi diri qalmışdı dənələri plovun. O plov, nə bilim, mən elə plov pişirmirəm. Çünki plovun yanında aşqarası olmalıdır. O sadəcə düyüydü, gətirib qoymuşdu. Adilə də ayrıca da quru toyuq idi, qupquru idi. İki gündür qupquru toyuqdu. Ona da veriləcəyim xal. Dört xal. Aş. Yaxşı idi, sarı kökü çox idi, özü də qaynamamışdı. Toyuq da yanında quru idi də, elə bil ki, yərək o qara olsaydı yanında o. Toyuq elə bil ki, qızartma eləmişdi. Aşa verəcəyim qeymətdə. Şərqi xanımın şirniyyatı sadə keks idi. Əslində çalışmışdılar biraz kakao qatıb ağ rəngli etməyə, yəni ağ kakaolu etməyə, amma orada da aləm bir-birindən qarışmışdı və dadı yaxşı idi. Görüntüsü yox, dadı yaxşı idi. Keksə verəcəyim qiymət. Şirniyyata isə gəldikdə, baxmayaraq mən birinci səfərdə pişirirdim. Həqiqətən də mən də birinci səfər idi. Amma belə baxıram yox, həqiqətən də mən pişirdiyim keks bundan dadlı idi. Mən dedim indi, yəni, tamam fərqli bir şey olacaq. Yəni keks, yəni çox fərqli olacaq, amma mənim birinci səfərim idi. Yəni həqiqətən də mənim çox dadlı idi. Yəni belə başqası bişirsəydi onu dadlayacaqdım. Keksə verəcəyim qiymət 2. Şirniyyat sadə keks dedi. Onun ondan sonra elə mənim evimdə pişir stola qoyana paxlava daha dadlı idi. Nə olsun tükənməndi. Amma adi keks idi, şirin çörək idi. Ona da verəcəyim xal 3 xal. Şirniyyata da sənə deyim ki, elə adı şirniyyat deyil, şirniyyat idi. Şirniyyata da verəcəyim qeymət 3. Və Şərqi xanımın əyləncəsi. Şərqi xanımın əyləncəsində o öz yaradıcılığını nümayiş etdirdi, şeirlərini dedi. Bu nə dərəcədə əyləndirən idi deyə bilmərəm, amma əyləncəyə verəcəyim qiymət 8. Əyləncəyə isə gəldikdə şeir düzü biraz ana şeirə biraz şöhrətli həqiqətən hamımızı o çox yaxşı şeirlər idi. Şeirlərə əyləncəyə isə verəcəyim qiymət. Əyləncə saya bilmərəm çünki əyləncədə ağlayırdıq az qalı. Yəni əyləncədə biz gülməli idik, şənlənməli idik. İndi şeir yazdığı üçün xanım, Şərqi xanım şeirlərini oxudu. Əyləncəyə verəcəyim qiymət 5 xal. Əyləncə çox gözəl şeirlərdir. Elə bil ki, ana şeirlərində də çox ürəyimcə idi. Ona da verəcəyim qiymət. Şərqi xanım, sizin də gününüz tamamlandı və qonaqlarınızı yola saldınız. Artıq biraz yorğunsuz deyəsən. Yaxşısınız? Yaxşıyam. Həyəcan keçdi. Keçdi. Əməli o qədər həyəcanlanmamışdım. Amma ancaq arada bir biraz var idi. Hə, istə-istəməz o yaranır. Hə, yaranır. Baxın, süfrə arxasında da qeyd elədiniz ki, Sərin də gününü gördük, yəni sizin günlərinizdə də olduq. Gördünüz ki, sizdə də bəzi iradlar bildirdilər yeməklərinizə. Hərçəndir ki, siz, mən bilirəm ki, illərin, belə deyək də, mətbəxdə işləyən bir xanımsınız, yəni öz yeməklərinizi özünüz bişirmişsiniz. Nə təəssürat yarandı sizdə? Yəni, haqlı iradlar idi. Əlbəttə, əgər iraq varsa, demək, haqlıdır. Heç kim haqsız iraq göstərməz. Necə düşünürsünüz? Yəni, normalını qəbul elədim. Bax, özünüz qalib olmasanız, kimi qalib görürsünüz? İstəyərdim Səlim, yaxda istəyərdim. Ən çox Südaba xanım istəyərdim. Çünki o qazı anasıdır. Mən sizə təşəkkür edirəm. Çox sağ olun, var olun və sabah finaldır. Sabah finalda bizimlə olun. Onu da biləcəksiniz ki, bu həftənin qalibi kim olacaq? Sabah artıq
hamınıza deyəcəm ki, bir gün sizdə, bir gün bizdənin bu həftəki qalibi kimdir?